vətəndaşlarımızın, hamı Respublika vətəndaşlarımızın problemləri hər zaman qısa müddətdə, qısa zaman içərisində öz həllini tapsın. Bununla bağlı iki istiqamətdə xüsusi vurğulamaq istəyirəm. Birincisi, baxıb vətəndaşımızın problemi kiminlə və nə ilə bağlıdır. Əgər vətəndaşımızın problemi hər hansı bir qurumla bağlı yaranmışsa, məsələn, belə deyək, müəyyən qurumlarımız var, dövlət qurumlarımız var, nazirliklərimiz var və s. O qurumların yerlərdə, bölgələrdə, rayonlarda, kəndlərdə təmsilçilikləri var. İcra qurumlarının, rayon icra qurumlarının kənddə təmsilçilikləri var. Nazirliklərimizin rayonlarda, bölgələrdə təmsilçilikləri var. Yəni, bu kimi qurumların yerli bölgədəki qurumlarından, şöbələrindən, idarələri ilə hər hansı bir narazılığı varsa, problemi varsa, hesab edirsə, qanunla onun problemi həll olunmalıdır, amma ona qarşı haqsızlıq olunur, onun problemi doğru həll olunmayıb. Bu zaman ilk öncə həmin qurumların yuxarı instansiyalarına müraciət etməlidir. Yəni, o qurumun tabi olduğu üst quruma müraciət etməlidir və probleminin həlli istiqamətində o qurum qarşısında məsələ qaldırmalıdır. Əgər o qurumda da bu məsələyə baxılmırsa, təbii ki, vətəndaş bugün ona qanunların verdiyi imkanlar daha genişdir və vətəndaşlarımız məhkəmələrə başvuraraq öz hüquqlarını belə deyək, təmin etmək, öz haqlarını təmin etmək üçün müraciət edə bilərlər. İkinci bir məsələ, vətəndaşların özləri arasında yaranan məsələlər olur. Bəzən vətəndaşlarımızın özlərinin arasında yaranan müxtəlif məsələlər ətrafında narazılıqlar, problemlər olur. Təbii ki, bunun da hüquqi yolla, biz hüquqi bir dövlətik və hüquqi dövlətdə də bu məsələlər hüquqi yolla deməli, çözülür. Bununla bağlı hüquq mühafizə orqanlarına müraciət imkanları var və məhkəmələrdə, yenə deyirəm, öz hüquqlarının müdafiəsi istiqamətində məhkəmələrə başvurma imkanı. Yəni, bunun da bütün proseslərin sonunda vətəndaşlarımız məhkəmə yoluyla, əgər hesab edirsə, qanunların ona verdiyi imkanlarla, qanunların ona verdiyi səlahiyyətlə, ona qarşı haqsızlıq varsa, ədalətsizlik varsa, onun problemi qanunu şəkildə həll edilməyibsə, bu zaman məhkəmə instansiyaları, yəni məhkəmə hakimiyyətinə başvuraraq, məhkəmə instansiyalarına başvuraraq öz hüquqlarını təmin etmək üçün addımlar ata bilər. Məhkəmə instansiyalarında da, yəni imkanlar çox genişdir. Qanunların vətəndaşımıza verildiyi. Əgər vətəndaşımız hesab edirsə, ilkin məhkəmə instansiyasında onun hüquqları doğru şəkildə məsələyə baxılmayıb, onun hüquqları doğru şəkildə təmin edilməyib, daha yuxarı instansiya məhkəmələrinə müraciət edə bilər. Hətta bilirsiniz ki, Azərbaycan Avropa Şurası məkanına üzv olduqdan sonra, bu təşkilata qoşulduqdan sonra Azərbaycan konvensiyanı imzalayıb və bizim vətəndaşlarımız Avropa Məhkəməsinə müraciət etmə imkanlarına sahibdirlər. Yəni, biz Avropa Şurasının üzv ölkələri, əksər üzv ölkələri, bütün üzv ölkələri deyil. Məsələn, Rusiya bugünə qədər bu konvensiyanı imzalamır və o vətəndaşlar bu haqlara sahib deyirlər. Amma Azərbaycan əksər Avropa Şurası üzv ölkələri kimi bu konvensiyanı imzalayıb ki, vətəndaşlar, əgər Avropa Şurasına üzv olan ölkələrdə də bu sistem belədir. Əgər vətəndaş öz məhkəmələrində hesab edirsə, öz məhkəmələrində hüquqların bərpası istiqamətində yetərli qədər doğru baxılmayıb məsələyə, məsələni Avropa Məhkəməsinə qədər götürə bilər. Yəni, Azərbaycan vətəndaşları da Avropa Şurasının əsas çoxluq sayda üzv ölkələri kimi bu vətəndaşlarımız da bu haqlara sahibdirlər ki, hətta Avropa Məhkəməsinə qədər də gedib öz haqlarının təmin edilməsi uğrunda belə deyək, mübarizə aparma imkanlarına sahibdirlər. Yəni, bu günləri vətəndaşlarımızın sadəcə ən vacib məsələlərdən biri bugün bizim rastlaşdığımız vətəndaşlarımızın öz hüquqlarını yaxşı bilməsidir. Qanunla onlara verilən hüquqları yaxşı bilməsidir və vətəndaşımızın öz hüquqlarının əgər hansı bir qurumda problemlə üzləşibsə, yəni əgər üzləşdiyi problem hər hansı bir qurumla bağlıdırsa və ya üzləşdiyi problem hər hansı bir vətəndaşla bağlıdırsa və s. haraya necə müraciət edə bilməsinin doğru şəkildə maarifləndirilməsinə ciddi ehtiyac var. Məsələn, təxminən hər ay, əgər siz gəlsəniz bizim ofisimizdə və ya Milli Məclisin
məlumatı alsanız, o statistik məlumatı, biz hər ay yüzlərlə məktub alırıq, yüzlərlə müraciət alırıq və bunların analizi bizə deməyə əsas verir ki, çox təəssüf ki, vətəndaşlarımız arasında hüquqi maarifləndirmə zəifdir. Ona görə həm televiziya kanallarımız vasitəsilə, kütləvi informasiya vasitələrimizlə, qeyri-hökumət təşkilatlarımız, müvafiq qurumlarımızla birlikdə müxtəlif mövzular ətrafında insanlarımızın hüququ maarifləndirilməsini daha da genişləndirməliyik ki, bəzən bu müraciəti açıb oxuduğunuz zaman bizə gələn müraciətləri görürsən ki, vətəndaş əslində öz probleminin həllinin harada olduğunu belə bilmir. Yəni, bu problem ki, üzləşib bununla bağlı əslində hansı quruma müraciət etməlidir, hansı qurumdadır onun üzləşdiyi problem. Əgər o qurumdan cavab ala bilməzsə, öz hüquqlarını təmin etmək üçün, üzləşdiyi məsələ ilə bağlı haqlarını əldə edə bilmək üçün hansı qurumlara müraciət etməlidir? Məsələn, məhkəmə instansiyasına necə müraciət etməlidir? Hansı məhkəmə instansiyasında başlamalıdır, müraciət etməlidir? Bu bilgiləri belə kifayət qədər zəif olur, az olur. Ona görə də bu maarifləndirmə məsələsinə geniş şəkildə gücümüzü daha da artırmalıyıq ki, insanlarımız arasında hüququ maarifləndirməni genişləndirmək. İkinci vacib bir məsələlərdən biri, təbii ki, məhkəmə qərarlarının icrası istiqamətində məsələlərdir ki, bu məhkəmə qərarlarının icrası istiqamətində özəlliklə, məsələn, bizi narahat edən məqamlardan biri alimentlərlə bağlı yaranan vəziyyətdir. Bundan çıxış yolları üçün cəmiyyətdə müxtəlif mütəxəssislər tərəfindən, ziyalılar tərəfindən, millət vəkilləri tərəfindən müxtəlif fikirlər, müxtəlif düşüncələr də irəli sürülür. Bu günləri, məsələn, bizim məhkəmə qərarlarının yerinə yetirilməsində ən ciddi yeri məhz alimentlərlə bağlı məsələlər, alimentlərin ödənilməsi ilə bağlı məsələlər, problemlər üzləşir və bunun ağırlığı ondan ibarətdir ki, bu məsələlərdə ortada əziyyət çəkən uşaqlar olur. Yəni, bu uşaqlar çox ciddi bu məsələlərdən əziyyət çəkdiyi üçün bu cəmiyyəti də xüsusi narahat edən bir məsələyə çevrilir. Ona görə də, bax, bu mövzular ətrafında da həm insanlarımızın, yəni müxtəlif mexanizmləri düşünməklə bərabər bu mövzu parlamentində diqqətindən çıxıb. Məsələn, mən parlamentdə o millət vəkillərindən biriyəm ki, aliment fondunun yaradılmasını təklif eləmişəm ki, bəzi ölkələrdə olduğu kimi dövlət müdafiəsiz qalmış aliment məsələsində analara, qadınlara dəstək göstərsin. Sonra bu alimentin ödənilməsi mexanizmini aliment ödəyəcək vətəndaşımızdan alınması mexanizmləri işlənilib bəzi ölkələrdə. Bəlkə biz də bu mexanizmlərə başvuraq ki, arada əziyyət uşaqlar ciddi əziyyət çəkməsin. Amma bununla yanaşı, maarifləndirməni də genişləndirməliyik. Məsələn, nə maarifləndirməni? Bəzən insanlarda çox yanlış düşüncələr olur. Mən bir neçə gün bundan öncə belə bir hadisə ilə bağlı bu məsələ artıq ən yüksək səviyyəyə qalxıb. Yəni, aliment verməyən vətəndaşımızın həbsə artıq gedəcək yolu var. Mən dedim ki, mən ailə ilə özüm görüşmək istəyirəm, danışmaq istəyirəm. Rayona getmişdim, ailəni dəvət elədim. Dedim ki, gəlin söhbət edək, axı bu aliment verilməlidir, bu uşaqlara bu dəstək olunmalıdır. Məsələn, ananın mənə verdiyi cavab bu idi. Qənira xanım, mən niyə düşmənə aliment verməliyəm ki? Yəni, oğlu gəlinlə boşanıb, bu ananın, ailənin gözündə bu qadın düşməndir. Mən düşmənə niyə deyir pul verməliyəm ki, aliment? Deyirəm ki, siz uşaqlara verirsiniz. O uşaqlar həm də sizin oğlunuzun evlatlarıdır. Deyir ki, bəli, mənim oğlumun evlatı, sizin də nəvələrinizdir, bəli, mənim də nəvələrimdir. Siz onlara dəstək göstərirsiniz. Bu ifadələr çox yanlış ifadələrdir, doğru olmayan ifadələrdir. Aliment uşaqların böyüməsi üçün kəsilən kiçik bir vəsaitlər, böyük də vəsaitlər deyil.